Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov növbəti səyyar qəbul görüşünü keçirib. Görüş 11-ci mikrorayonda yerləşən 31 nömrəli tam orta məktəbdə baş tutub. Şəhər icra hakimiyyəti başçısının müavinlərinin, aparatın məsul işçilərinin, aidiyyatı idarə, müəssisə, təşkilat, xidmət sahələrinin rəhbərlərinin iştirak etdiyi görüşdə çıxış edən icra hakimiyyətinin başçısı Zakir Fərəcov bildirib ki, regionların sosial-iqtisadi inkişafına böyük diqqət yetirən dövlət başçısının hər tərəfli qayğısı sayəsində son illərdə şəhərdə əsaslı və kompleks yenidən qurma işləri görülüb. İlin əvvəlindən Azərbaycan iqtisadiyyatında baş vermiş müsbət dəyişikliklər ölkəmizin iqtisadi potensialının gücləndirilməsində, sosial infrastruktur layihələrinin həyata keçirilməsində, insanların rifah halının daha da yaxşılaşdırılmasında mühüm rol olub. Bildirək ki, bir neçə il öncə şəhər sakinlərini narahat edən problemlərin böyük əksəriyyəti öz həllini tapıb. Mövcud problemlərin həlli istiqamətində tədbirlər planına uyğun olaraq addımlar atılır. Sumqayıt şəhərində davamlı olaraq vətəndaşlarla görüşlər keçirilir, onların müxtəlif məsələlərlə bağlı müraciətlərinin, ərizə və şikayətlərinin həll olunması üçün tədbirlər görülür. Qəbulda sakinlər də çıxış edərək, onlara göstərilən diqqət və qayğıdan danışıblar. Bildirilib ki, son bir neçə ayda sakinlərin rifah halının daha da yaxşılaşması üçün Prezident İlham Əliyev tərəfindən imzalanan fərman və sərəncamlar hər kəsin ürəyincədir. Şəhər sakinləri həmçinin Sumqayıtda həyata keçirilən abadlıq, quruculuq və yenidən qurma işlərindən razılığını ifadə ediblər. Bütün bunlara görə ölkə başçısına minnətdarlıqlarını bildiriblər. Daha sonra sakinlər onları narahat edən problemləri səsləndiriblər. Sakinlər tərəfindən dam örtüklərinin yenilənməsi, nümunəvi məhəllələrin yaradılması və digər məsələlər səsləndirilib. Sakinlərin təklif, müraciət və şikayətləri dinlənilib, qaldırılan məsələlərin bir qismi yerindəcə həll olunub, araşdırılmasına ehtiyac olan bir sıra məsələlərin isə qanunvericiliyə uyğun operativ həlli üçün müvafiq qurumların rəhbərlərinə tapşırıqlar verilib. Elvin Qudratov, Şəmsistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.